Ermənistan mediasına istinadən xəbər veririk ki, Ermənistanda növbədən kənar parlament seçkiləri keçirilib. Məlumata görə saat 20:00-da ölkənin 2008 seçki məntəqələrinin hamısı bağlanıb. Qeyd edək ki, seçkilərdə fəallıq aşağı olub. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, ölkə üzrə 989.972 nəfər səs verib. Beləliklə səs vermələr həm də seçicilərin pasivliyi ilə seçilib. Seçkilərin ilkin nəticələri gecə yarı açıqlanacaq. Ermənistan tarixindəki ikinci növbədən kənar parlament seçkilərində 21 partiya və 4 blok iştirak edib. Seçki prosesi bir sıra kobud qanun pozuntuları, hətta silahlı insidentlə müşahidə olunub. Erməni müxalifətçiləri bugünkü səs vermələri ölkə tarixinin ən rüsvacı seçkiləri adlandırıblar. Paşinyanın əleyhdarları bildiriblər ki, indiyə qədər heç bir seçkidə belə qanunsuzluqlar qeydə alınmayıb. Ermənistanın baş prokurorluğuna səs vermələrin gedişatında 64 qanun pozuntusu barədə məlumat daxil olub.